الحمد لله والصلاة والسلام على رسول الله. أشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدًا عبده ورسوله، أما بعد. إيمانın şirinliği, insan onu hissedir. İnsanın ibadetleriyle onun hem ahiret faydalarını elde edir, hesenetler, günahların silinmesi, derecelerin kaldırılması ve aynı zamanda dünyavi faydalar da vardır. Rahatlık, eminamanlık, sükunet. İbn Hüseyin Rahimeullah buyurur ki, imanın şirinliği hakkında مَا يَجِدُهُ الْاِنْسَانُ ف۪ي نَفْسِهِ وَقَلْبِهِ مِنَ الطُّمَانِينَةِ وَالرَّاحَةِ وَالْاِنْشِرَحِ. Yani insanın nefsinde ve kalbinde taptığı, hissettiği rahatlık ve genişliktir. Yani köksün genişlenmesidir. Yani bu insanın ağzıyla ve ağız suyuyla derk olunmur. Yani imanın şirinliği değildiği zaman, yani bundan kast olunan kalpteki şirinliktir. İman kalplerin gıdası ve kalplerin gücüdür. Nece ki yemek, içmek bedenlerin gıdası ve bedenlere güç verdiği kimi, iman da kalplerin gıdasıdır. Ve kema enel cesede la yecidu halavete't taam ve şerab illa inde sıhhatihi. Nece ki insan bedeni yemeğin ve içmeyin şirinliğini sağlam olmadıkça hisselemir. Ve hemçinin de insan imanı da sağlam olmadıkça imanın şirinliğini dadmır. Yani görürsen insan hastalandığı zaman deyir ki yemeğin dadı yoktur. Yani yemeğin dadı var, insan onu hisselemir. Ve hemçinin de insan kalbinde olan iman şirinliğini kalp hastalıklarından temizlendikten sonra hissedir. Eğer kalpteki azdırıcı havalardan ve haram şehvetlerden kalp salamat olarsa, onda insan imanın şirinliğini hissedir, dadır. Ne kadar ki kalp hastalıklarla doludur, yani o şirinliği dadması, hissetmesi mümkün değildir. Bel yestahli ma fi halakahu min el ahwa vel maasi. Aksine insan onda onu helaka ataran günahları ve asilikleri şirin görmeye başlayır. Ve buradan da Peygamber sallallahu aleyhi ve sellem buyurmuştur ki la yezni zani hina yezni ve huve mu'min. Yani zinakar zina ettiği zaman mümin değildir. Yani zina eden insandan iman kaldırılır. Eğer imanı kamil olsaydı imanın şirinliğini tapardı. Artık o zinadı ve diğer günahların şirinliğine ihtiyaç kalmazdı. Demek insan imanın şirinliğini tapmadığı zaman artık o haramlarda şirinlik tapır. Yani haramlar, şehvetler, asilikler ona şirin gelir. Ve bundan sonra ise yani insan hansı sifatlara yelenmelidir ki onunla imanın şirinliğini hissetsin.
Ve bu barada yani bir neçe hadisler gelmiştir. Onlardan birincisi Enes radıyallahu anhu'dan gelir. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki: "Felâthu men kunne fîhi vecede halâvetel îmân." Yani üç hıslet kimde olarsa imanın şirinliğini dadar. En yekûne Allah ve Resulü ahabbe ileyhi mimma sivâhumâ. Birincisi Allah ve Resulü ona her şeyden daha sevimli olmalı. Ve en yuhibbel mer'a la yuhibbuhu illa lillah. Ve bir insanı sevdiği zaman yalnız Allah için sevmesidir. Ve en yekraha en yaude fil kufri kema yekrahu en yughzafa fil nar. O da cehenneme, ateşe atılmayı hoşlamadığı kimi imana geldikten sonra küfre kayıtmayı da hoşlamamasıdır. Yani Peygamber sallallahu aleyhi ve sellem bu hadiste haber verir ki imanın kalpte bir şirinliği vardır. İnsan o şirinliği taptığı zaman ve diğer dünyavi sevgilerden yayınmış olar, teselli tapmış olar. Nefsi maraqlardan, nefsi isteklerden. Ve hemçinin bu şirinlik insana hoş hayatı kazandırar. Kim Allah üçün severse ve Allah Resulunu severse daima Allah'ı zikreder. Çünkü kayda olarak deyilir ki men ahabbe şey'en ekzere min zikrihi. Kim bir şeyi çok severse onu daha çok yad eder, daha çok zikreder. Ve hemçinin Peygamber sallallahu aleyhi ve selleme tabiçilikte çalışar. Ve ona olan tabiçiliği diğer sözlerden ve nefsi isteklerden, meksedlerden üstün tutar. Ve kim böyle olarsa, yani Peygamber sallallahu aleyhi ve selleme tabiçiliği diğer maraqlardan, sözlerden üstün tutarsa, artık o insanın nefsi rahat olar ve itaatlerle şirinlik tapar, itaatlerde. Ve o insanın köksü İslam'a açılar. Ve o Rabbi tarafından bir nur üzerinde olar. Ve bu hadiste yani Peygamber sallallahu aleyhi ve sellem mühim olan hisletleri zikredir. Hakikaten imanın şirinliğini aktaran insan için bu oldukça mühimdir. Birincisi Allah ve Resulünü sevmek. İbn-i Kayyum rahimahullah buyurur ki Allah sevgisi hakkında El menziletu lleti fiha tenafesel mutenafisun. Yani bu öyle bir derecedir ki ötüşenler, yarışanlar bu işte yarışırlar. Ve emel edenler buna yönelmişler. Ve bunun için çirmelenmişler. Allah sevgisi kalplerin gıdası, ruhların azügesidir. Ve göz aydınlığıdır. Ve bu öyle bir hayattır ki insan bu hayattan mahrum olarsa ölülerin sırasında olar. Ve bu öyle bir nurdur ki ondan mahrum olan zulmet bataklığında olar. Ve hemçinin bu öyle bir şefadır ki ondan mahrum olan onun kalbine, mahrum olan insanın kalbine bütün hastalıklar çöker ve öyle bir lezzettir ki ona nail olmayanın yaşayışı, dert, gam, ağrılar içerisinde olur. Allah Teala buyurur ki: "Veminen nasi men yettahidu min dunillahi andadan yuhibbunhum kehubbillah." Yani insanlardan neler vardır ki Allah'tan başkasını şerik tutarak, benzer tutarak Allah'ı sevdiği kimi onu sevirler. وَالَّذ۪ينَ آمَنُوا اَشَدُّ حُبَّنْ لِلّٰهِ. Ve iman getirenlerin Allah'a olan sevgisi ise daha şiddetlidir. Ve buna göre de sadık sevgi, doğru sevgi insanı Allah'a ibadete yöneldir. Yani tek olan Allah'a ibadete yöneldir. Allah'ın razı kaldığı işlere telesmeye yöneldir. İbn-i Teymi Rahimullah buyurur ki فَكُلَّمَا اِزْدَادَ الْقَلْبُ حُبَّنْ لِلّٰهِ اِزْدَادَ لَهُ عُبُودِيَّةً.
İnsanın qəlbində olan Allah sevgisi nə qədər çoxalarsa və bir o qədər də ona olan qulluğu da artar. Və ona olan qulluğu nə qədər artarsa və bir o qədər də onun Allah'a olan sevgisi artar və bir o qədər də insan başqalarından azad olar. Deməli, bu çox gözəl faydadır ki, insanın azadlığı, yəni bizim azadlığımız, hürriyyətimiz Allah'a olan qulluqda, ibadətdədir. Yəni kimsə deyirsə ki, azadlıq, yəni Allah'a ibadət etmədən azad olmaq istəyir, o özünü aldadır. Mümkün deyil. Allah'a qul olmayan insan kiminsə quludur. Hətta İbn Qayyim rəhiməhullah buyurur ki, harabu min ar-riqqillazi xuliqu lehu və bulu bi riqqin nəfsi və şeytani. Yəni onlar yaranmış olduqları qulluqdan qaçdılar. Amma nəyə mübtəla oldular? Nəfsə və şeytana qulluğa mübtəla oldular. Yəni onlar istəmədilər Allah'a ibadət etsinlər. Dedilər biz azad olmaq istəyirik. İbadət nədir? Amma nəyə nökər oldular? Şeytana nökər oldular. Öz nəfslərinin qulu oldular. Ona görə insan Allah'a qul olduqda, Allah'a olan qulluğunu doğrultduqca insan bir o qədər izzətli olur, şərəfli olur və bir o qədər də yəni azad olur. Və nə qədər Allahdan uzaq düşür və bir o qədər də insan başqasının qulu olur. Və qulun da Rəbbiniz sevməsinin əlamətlərindəndir ki, onun sevdiklərini önə keçirməkdir. Nəfsi istəklərinə, Allahın sevdiyi işlər, nəfsi istəyinə uyğun gəlmədiyi zaman, müxalif olduğu zaman Allah sevgisini önə keçirməkdir. Allah Teala'nın xoşlamadığı şeyləri isə xoşlamamaqdır. Nəfsi ona tərəf meyl etdiyi zaman. Və həmçinin bunun əlamətlərindəndir ki, Allahın və Rasulunun dost tutduğu kimsələri dost tutmasıdır. Onların düşmən tutduğunu düşmən tutmasıdır. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin yoluna tabi olmasıdır. Onun gətirdiyi yolu qəbul etməsidir. Və bütün bu əlamətlər Allah sevgisi üçün əsas şərtlərdən biridir. Allah sevgisini əldə etməyin səbəblərindən, necə ki, İbn Teymi rahiməullah buyurur, İ'ləm ənnə mühərrikətil qulub iləllahi thələfə. Bil ki, qəlbləri Allaha tərəf hərəkətə gətirən üç şeydir. Birincisi sevgi, ikincisi qorxu və üçüncüsü isə ümiddir. Sevgi, qorxu və ümiddir. Yəni bu üç xislət, bu üç amil insanı Allaha aparır. Və bunların içərisində ən güclüsü sevgidir. Və əsas da nəzərdə tutulan Allah sevgisidir. Yəni, qorxu və ümidin əksi olaraq. Yəni, Allah-u Teala buyurur ki, qorxu haqqında فَاِنَّهُ يَزُولُ فِي الْآخِرَةِ Qorxu ahirətdə aradan qalxacaqdır, itəcəkdir. Çünki buyurur Yunus surəsində اَلَا اِنَّ اَوْلِيَاءَ اللّٰهِ لَا خَوْفٌ عَلَيْهِمْ وَلَا هُمْ يَحْزَنُونَ Bilin və ayə olun ki, Allahın qulları qorxmaz və məhzun olmazlar. Allahın qulları qorxmaz, yəni qiyamət günü artıq onların qorxusu olmayacaqdır. Və onlar həmçinin məhzun da olmayacaqlar. Və o qorxu ki, yəni insanı yoldan çıxmasına, doğru yoldan çıxmasına mani olur. Sevgi isə bu yolda insanı qarşılayır, onu sevdiyinə tərəf aparır. Və sevdiyinə tərəf aparması da onun güclü və zəif olmasına bağlıdır. Qorxu insanı sevdiyinin yolundan çıxmasına mani olur. Və həmçinin ümid isə onu dartıb aparır. Ümid insanı dartıb aparır. Və olduqca böyük bir əsasdır. Yəni, insan buna diqqət yetirməlidir.
Ve bunsuz kulluk hasıl olmur. Ve kullu ahadin yecibu en yekune abden lillah. Yani her bir insana vacibdir ki Allah'ın kulu olsun, başkasının yok. فَاِنْ قِيلَ الْعَبْدُ فِي الْبَعْضِ لَحَنْ قَدْ لَا يَكُنْ عِنْدَهُ مَحَبَّ تَبْعَثُهُ عَلَى طَلَبِ مَحْبُوبٍ فَاَيُّ شَيْءٍ يُحَرِّكُ الْقُلُوبِ. Eğer değilse, sual verilse ki bazen insanda insanı Allah'a taraf yöneltecek bir sevgi olmur. Onda kalbini ne ile harekete getirmelidir? Cevap olarak deyirik ki iki şeyle. Birincisi sevdiğini çok zikretmekle. Çünkü insanın çok zikretmesi kalbini ona bağlayır. Ve buna göre de Allah-u Teala çoklu zikretmeyi emretmiştir. Buyurur ki ya eyyühellezine amenu zikrullaha zikran kethira. Ey iman getirenler, Allah'ı çok zikredin. Ve sebbihuhu bukraten ve asıyla. Ve seher akşam onu tesbih edin. Ve ikinci ise eğer sevgi azalıpsa kalpleri harekete getiren amillerden, zikirden sonra ikinci amil Allah Teala'nın bəxş etdiyi nimetleri insanın kalbiyle müşahide etmesi, nezerden geçirmesi, hatırlamasıdır. Necə ki Allah Teala buyurur: "Fezkuru ala Allahi leallekum tuflihun." Allah'ın bəxş etdiyi nimetleri hatırlayın ki xoşbaxt olasınız. Ve başka ayet buyurur: "Ve ma bikum min ni'metin fe min Allah." Size verilen her bir nimet Allah'tandır. Ve diğer ayet buyurur: "Nahl 18'de ve in ta'uddu ni'metallahi la tuhsuha." Allah'ın bəxş etdiyi nimetleri sayacak olsanız sayıp qurtara bilməzsiniz. Yani insan Allah Teala'nın ona bəxş etdiyi nimetleri hatırlayarsa, göyün ve yerin ona ram edilmesi ve orada olan ağaclar, heyvanlar ve ne kadar daxili nimetler, iman nimeti bunları hatırlayarsa ve bu insanı harekete getirmelidir. Ve hemçinde korku da insanı Allah'ın ayetlerini müşahide etmeye, mütalaa etmeye yöneldir. Ve aynı zamanda korku ayelerini ve kıyamet günü Allah'ın karşısına ərz olunacağını, hesab ayelerini mütalaa etmesine yöneldir. Ve hemçinde ümit de insanın Allah'ın rahmetini hatırlamasına, Allah'ın helim olmasını, keremini hatırlamasına yöneldir, harekete getirilir. Alimlerden biri necə də doğru demiştir. Kardeşlerinden biri ona mektup gönderir. Deyir ki, ya əxi, fəqad asbaha bina min ni'amillahi ma la nuhsi, ma'a kəsrati ma na'si. Deyir, artıq Allah-u Teala'nın üzərimizdə o qədər nimətləri vardır, saysız hesabsız, o qədər günahlarımızla yanaşı. Deməli, bu qədər günahlarla yanaşı, Allah-u Teala'nın bu qədər nimətləri vardır. فَمَا نَدْرِي اَيَّهُ مَا نَشْكُرْ اَجَمِيلُ مَا ظَهَرَ اَمْ قَبِيحُ مَا سَتَرْ. Bilmirik ki, bunların hansına göre şükredek. Allah Teala'nın ortaya çıkarttığı güzelliklere göre, yoksa pis əməllərimizi örtməsinə göre. Həmçin sələflərdən də gəlib eyni bu mənada. Yəni onlara sual verildiyi zaman keyfə asbaht. Deyir, sən necə sabahladın? Deyir, necə sabahladım? Sabahladım nimətlər içərisində, amma eyni zamanda günahlarım var. Amma bilmirəm deyir, bunların hansına görə şükredim. Yəni etdiyim balaca bir yaxşılıq varsa Allah Teala onu insanlar arasında yayır. Buna göre şükredin bilmirəm. Yoxsa bu kadar günahlarım var, onların hamısını Allah-u Teala örtür. Deyib, örtdüyü günahlarına göre mi şükredim, yoxsa yaydığı, insanlar arasında bu yaydığı güzelliklere, yaxşılıqlara göre mi? Ve sonra gelir Peygamber sallallahu aleyhi ve sellem olan sevgidir. Yani birinci geldi ki Allah ve Resulunu her şeyden daha çok sevmektir.
Allah sevgisinden sonra Peygamber sallallahu aleyhi ve sellemin sevgisidir. Yani insanın imanı kamil olmaz. Ona tabiçilikte sevgisi tamamlanmadıkça. Ve onun emirlerini sevmeli ve onun hoşlamadığı şeylerde hoşlamamalıdır. Artık Kur'an'da Allah-u Teala bir neçe yerde buyurur. Onlardan biri Nisa suresi 65. ayda buyurur. فَلَا وَرَبِّكَ لَا يُؤْمِنُونَ حَتَّى يُحَكِّمُوكَ فِي مَا شَجَرَ بَيْنَهُمْ Senin Rabbine and olsun ki onlar öz aralarında baş verdiği ihtilaflarda seni hakim təyin etmeyince. ثُمَّ لَا يَجِدُوا فِي أَنْفُسِهِمْ حَرَجًا مِمَّا قَضَيْتَ وَيُسَلِّمُوا تَسْلِيمًا Ve senin verdiğin hükümlere karşı kalplerinde hiçbir sıkıntı duymadan tam bir teslimiyetle boyun eğmeyince iman getirmiş olmazlar. Ve hemçinin Ahzab suresinde 36. ayda buyurur وَمَا كَانَ لِمُؤْمِنٍ وَلَا مُؤْمِنَةٍ اِذَا قَضَ اللّٰهُ وَرَسُولُهُ اَمْرًا اَنْ يَكُونَ لَهُمُ الْخِيَرَةُ مِنْ اَمْرِهِمْ وَمَنْ يَعْصِ اللّٰهَ وَرَسُولَهُ فَقَدْ ضَلَّ ضَلَالًا مُب۪ينًا Hiçbir mümin kişi ve kadına yaraşmaz ki Allah ve Resulü bir işte hüküm verdikten sonra onlar öz işlerinde başka bir seçim etmek onlara yaraşmaz. Kim Allah'a ve Resulüne asi olarsa açık aydın zelalete düşmüştür. Enes radiyallahu anhudan gelen rivayette Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki La yu'minu ahadukum hatta akuna ahabba ileyhi min validihi ve veladihi ve nasi ecma'in. Yani sizden biri iman getirmiş olmaz. Ben ona öz valideğinden, evladından ve bütün insanlardan daha sevimli olmadıkça. Bu sevgi değildiği zaman yani üç yere bölünür. Mehabbetu iclal ve i'zam. Yani tazim sevgisidir. Necə ki valideyni sevmek kimi. Ve sonra gelir şefkat sevgisi, rahmet sevgisidir. Evlada olan sevgi kimi. Ve bir de insanlarla karışarken olan bir sevgidir. Diğer insanları sevmek kimi. Fecema'a sallallahu aleyhi ve sellem asnafel mehabbeti fi mehabbetihi. Ve Peygamber sallallahu aleyhi ve sellem sevginin bütün növlerini özüne olan sevgide cem etmiştir. Ve Peygamber sallallahu aleyhi ve sellemin sevgisine aparan yol da onu tanımaktan geçir. Onu tanımalı, onun kamilliğini bilmeli, onun vəsflərini bilmeli ve onun getirdiği bu əzəmətli şəriəti bilmelidir. وَيَنْشَوْ ذَٰلِكَ فِي مَعْرِفَةِ مُرْسِلِهِ وَعَظَمَتِهِ Ve həmçinin bu yaranır onu göndereni tanımakla. Yani Allah-u Teala'nı, Allah-u Teala'nın əzəmətini bilməklə. Çünkü Allah'a olan sevgi yalnız ona olan itaətlə tamamlanır. Ve ona olan itaət de Peygamber sallallahu aleyhi ve selleme olan tabiçilikten geçir. Necə ki Allah-u Teala Al-İmran suresi 31. ayda buyurur. قُلْ اِنْ كُنْتُمْ تُحِبُّونَ اللّٰهَ فَاتَّبِعُونِي يُحْبِبُكُمُ اللّٰهُ وَيَغْفِرْ لَكُمْ ذُنُوبَكُمْ وَاللّٰهُ غَفُورٌ رَحِيمٌ De ki, eğer siz Allah'ı sevirsinizsə, mənə tabi olun. Onda Allah sizi sever ve günahlarınızı bağışlayar. Ve Peygamber sallallahu aleyhi ve selleme olan sevgi de iki derecedir. Bunlardan birincisi fərz olandır. وَهِيَ مَقْتَدَ طَاعَةُ فِي امْتِثَالِ مَا أَمَرَ بِهِ مِنَ الْوَاجِبَاتِ Yani Peygamber sallallahu aleyhi ve sellemin buyurduğu vaciblere tabi olmak. Onun çekindirdiği haramlardan çekinme bu vacibdir, bu sevgi. Ve hemçinin tabi olduğu zaman bununla razı kalması ve kalbinde hiçbir sıkıntı duymadan teslim olmasıdır. Ve onun mişkətindən, onun taxtasından başka bir yolu kabul etmemelidir. Yani yalnız ondan gelen yolu kabul etmelidir. İkinci bu sevginin derecesi ise müstehab olandır. Artık yani fərzdən de əlavə olarak sünnelerde Peygamber sallallahu aleyhi ve sellem insanın tabi olması, onun ədəbinə, əxlaqına, yoluna, səmtinə ve ailəsiyle, kardeşleriyle olan güzel davranışına ve onun əxlaqıyla əxlaqlanmağı insanın yani çalışmasıdır. Yani bu ise nedir? Bu
müstehab olandır. Yani fərzdən sonra bunlara insanın riayet etmesi müstehab olan sevgiyə aiddir. Ümumiyyətlə Peygamber sallallahu aleyhi ve sellemin əxlaqı Quran idi. Yalnız Allah'ın rızası üçün razı qalar, onun qəzəbinə qəzəblənərdi. Və insanlar içərisində ən kamil olan da ona olan tabiçiliği doğruldan insandır. Ona olan tabiçiliği doğruldandır. Demek ki kim Peygamber sallallahu aleyhi ve sellemin sünnəsinə tabi olur və bunu tam şəkildə doğrultmağa çalışır və nə qədər doğruldarsa və bu barədə nə qədər fəzilətlər, xeyirlər, bərəkətlər gəlib və onların hər birindən o insana pay vardır. Hətta bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Nusirtu bir ru'bi məsirətə şəhrin. Heç bir peyğəmbərə verilməyən 5 şey mənə verilmişdir. Və onların biri də bir aylıq məsafəni qorxu ilə qələbə çalmaq. Bir aylıq məsafəni, yəni düşmənlə döyüşəcək yerə çatmağa bir ay yol var. Və düşmən işləndə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem çıxıb qaçırlar. Eşidəndə ki, elə çıxıb qaçırlar qorxudan. Və alimlərdən də biri buyurur ki, və kim nə qədər Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsinə tabi olarsa, o heybətdən də onun üçün bir pay vardır. Kim nə qədər tabi olursa, həmən qorxudan, həmən heybətdən onun üçün də bir pay vardır. Ona görə gələn zəifliyin səbəblərindən ən əsası günahlardır və eyni ilə də Allah Resulü sallallahu aleyhi ve sellemin sünnəsindən uzaq düşməkdir. Və bundan sonra gəlir Peyğəmbər sallallahu aleyhi ve sellem sevgisinə aparan amillər. Peyğəmbər sallallahu aleyhi ve sellemi Allah sevgisinə tabi olaraq sevməkdir. Yəni bilməliyik ki, müstəqil olaraq sevilən Allahu Teala'dır. Müstəqil olaraq sevilən Allah Teala'dır. Və ondan başqa kim sevilirsə Allah'a görə sevilir. Hətta Muhammed sallallahu aleyhi ve sellemi də sevməyimiz Allah'a görədir. Allah'ın rasulu olduğu üçün yəni sevirik. Və kullu məhəbbətin və ta'zim lilbəşər fə innəmə təcuzu təbəən liməhəbbətilləh və ta'zimi. Yəni, bəşər evladından hər hansı bir kimsənin sevilməsi, təzim olunması, ucaldılması Allah sevgisinə görə, Allah təziminə görədir. Allah olan təzimə görədir. Və min təməm məhəbbəti mursilihi və ta'zimi fə innə ümmətəhu yuhibbunəhu lihubbilləh iləhu. Və onu göndərənin təziminə görə, ucaltmağa görə ümmət Muhammed sallallahu aleyhi ve sellem'i de ona göre sevir. Allah için. Ve yuazzimunahu ve yücelu li iclalillahi lehu fehiye muhabbetun lillah. Allah Teala da onu ucaltmıştır. Ona tazim buyurmuştur ve buna göre de onu sevir ve bu da Allah için olan sevgidir. Ve tattadihu muhabbetullah lehu ve yücelu ve ta'zim li nebiyyi sallallahu aleyhi ve sellem en ce'alehu minel mursalin. Allah Teala'nın ona olan sevgisi, öz peyğəmbərini sallallahu aleyhi ve sellem'i ucaltması, onu rasullardan etmesiyle ortaya çıkır, aydın olur. Ve bütün yaranmışların içerisinden seçmesiyle ve risalet ve nübüvvet məqamına razı kalmasıyla ortaya çıkır ki, Allah Teala onu sevir, ucaldır. Necə ki Allah Teala buyurur: "Allahu yastafi minel melaikati rusulan ve minen nas. İnallaha semiun basir." Allah Teala həm mələklərdən və həmçinin insanlardan rasullar seçir. Həqiqətən Allah Teala hər şeyi eşidən və hər şeyi görəndir. Və digər ayədə buyurur: "Allahu a'lemu haythu yec'alu risalata." Allah Teala öz risalətini hara yerləşdirdiyini daha yaxşı bilir.
Ve hemçinin Peygamber sallallahu aleyhi ve selleme sevginin artman sebeplerinden, amillerden onun ümmetine olan şefkati ve rahmetidir. Yani Peygamber sallallahu aleyhi ve sellem Rauf er-Rahim'dir. Necə ki Allah Teala onu vəsfedir. Laqad ca'akum rasulun min enfusikum. Artık sizin özünüzden bir rasul geldi. Azizun aleyhi ma anittum. Yani sizin çetinliğe düşməyiniz ona ağır gelir. Harisun aleykum. Yani o sizin için çok harisdir. Yani size bütün xeyirleri istəyir. Bil müminin raufur rahim ve o müminler için şefkatli ve rahimlidir. Ve Peygamber sallallahu aleyhi ve sellemin ümmetine olan şefkatini ve rahmetinin tezahürlerin çoxdur. Ve bunlardan فَهُوَ الَّذِي بَيَّنَ وَجَاهَدَ فِي اللّٰهِ حَقَّ جِهَادِ لِيُوصِلَ الْخَيْرَ لِهَادِ الْاُمَّةِ Yani ümmete bunu çatdırmak için, bu xeyri çatdırmak için Allah yolunda vuruşmuştur, çalışmıştır. Ve ona göre de her bir mümine vacibdir ki onu sevsin, onu təzim etsin. Ve hemçinin ona olan sevgine, ona olan sevgi aparan amillerden onun nəsihətinin kamilliyidir. Ümmətinə olan ihsanıdır. El insan matbu ala hubbi men ahsana ileyhi. Çünkü insanın təbiətində elə bir şey var ki, özünə yaxşılıq edəni sevmək. Ve Peygamber sallallahu aleyhi ve sellemin de bu ümmətə olan yaxşılığı nə qədər çoxdur. Artık bu Rəbbindən olan bir risaləti haqqıyla çatdırmışdır. Hansı ki bu risalətdə dünya ve ahirət saadəti vardır. Ve insanları zulmətdən nura çıxartmışdır. Allah Teala buyurur: "Laqad mennallahu alel mu'minina iz ba'atha fihim rasulen min enfusihim." Allah Teala müminlərə onların özlərindən bir rasul göndərməklə onlara bir nimet bəxş etmişdir. "Yatlu aleyhim ayatihi." Yani o peyğəmbər, o rasul onlara Allah'ın ayetlerini okuyor. Ve yüzekihim onları paklayır, temize çıkardır, temizleyir ve yuallimuhumul kitabe vel hikme onlara kitap ve hikmeti öğretir. Ve in kanu min qabl fi dalalin mubin halbuki onlar bundan evvel açık aydın zelalette idiler. Ve buna göre de sahabe insanlar içerisinde sahabeleri onu en çok seven kimseler idiler. Ve bilirler ki Peygamber sallallahu aleyhi ve sellem ümmetine nesiyet edir, ümmetine xeyir istiyor. Ve onları şirk zulümetinden, tövhid nuruna, iman nuruna çıxardan odur. Ve hemçinin amillerden biri de Peygamber sallallahu aleyhi ve sellemin ahlakının ve güzel sifatlarının kamilliğidir. Ve Peygamber sallallahu aleyhi ve sellem hatta peygamberlik verilmezden evvel bile insanlara sevimliydi. Onda olan uca ahlaka göre. Ve beysetten sonra, peygamberlik verildikten sonra ona olan sevgi daha da arttı. Onun doğru danışmasına göre ve hemçin xeyri emretmesine göre ve bununla insanların kalbini kazandı. Yani Peygamber sallallahu aleyhi ve sellem güzel ahlak ve yoldaşları sahabeleriyle güzel davranar. Ve ma men ada ve azhara buğda fedane lehum umem. Ve buna göre diğer ümmetler de onun karşısında diz çökmüştür. Onun o azametli ahlakının karşısında. İnne la imme la yakhfa alayhi muslim ra'fer ve rahmet ve şefkati nebiyine Muhammed sallallahu aleyhi ve sellem ve hiçbir kese de gizli değil peygamber sallallahu aleyhi ve sellem şefkati ve rahmeti ümmetine olan ve Allah Teala öz kitabını onu besbetmiştir ki laqad ca'akum rasulun min enfusikum sizin özünüzden bir rasul geldi ve sizin çetine düşmeniz ona ağır gelir ve sizin için hayır istiyor ve müminlere de müminlere karşı şefkatli ve rahmetlidir. Ve bunun da en üstün misallarından ve bunu esas əsaslı şəkildə qoyan misallardan biri də Abdullah İbni Amr İbni As radiyallahu anh deyir ki Ənnə nəbiyyə sallallahu aleyhi ve sellem tələ qavləllahi fi İbrahim Peyğəmbər sallallahu aleyhi ve sellem İbrahim Peyğəmbərin yani Allah Teala'nın İbrahim Peyğəmbər haqqında olan sözünü oxuyur Rabbi innəhunnə adlalnə kəthirən minən nəs yani ey Rabbim
Yani bu bütler çok insanlara azdırdı. Femen tebi'ani fe innehu minni. Kim bana tabi olarsa onlar mennendir. Ve men asani fe inneke gafurur rahim. Kim bana asi olarsa sen bağışlayan ve rahimlisin. Ve İsa aleyhisselam sözünü okuyor. İn tuazibhum fe innehum ibaduk ve in tagfir lahum fe inneke entel azizul hakim. Eğer sen onlara azap verirsen hakikaten onlar senin kullarındır. Eğer bağışlasan hakikaten sen yenilmez kuvvet sahibi ve hikmet sahibisin. Ve Peygamber sallallahu aleyhi ve sellem ellerini kaldırarak dedi ki Allahümme ümmeti ümmeti. Allah'ım ümmetim ümmetim diyerek ağladı. Ve Allah Teala buyurur ki ya Cibril izheb ile Muhammed ve Rabbuka a'lem feselhu me yubki. Ey Cibril sen Muhammed'in yanına git ve senin Rabbin daha yakşı bilir. Ve ondan soruş onu ağladan seni ağladan nedir? Fe'etâhu Cibril aleyhissalatu vesselam. Fesâlehu fe'akberahu Resulullah sallallahu aleyhi ve sellem bima kal. Ve Cebrail aleyhisselam onun yanına gelir ve ondan soruşur. Ve Peygamber sallallahu aleyhi ve sellem haber verir. Fekal Allah ya Cibril izheb ila Muhammed fekul inna senurdike fi ummetike ve lena nesuk. Ve onda Allah Teala Cebrail aleyhisselama der ki sen ona de ki ümmetin hakkında biz seni razı salacağız. Sen bundan hiç pis olmayacaksın. Nevab-ı Rahimullah deyir ki bu hadisin şerhinde yani bu hadis çoxlu faydaları özünde əhatə etmişdir. Birincisi Peygamber sallallahu aleyhi ve sellemin ümmetine olan şefkəti, onların xeyirləri məsləhətləri ilə maraqlanması və həmçinin duada əlləri qaldırmağın müstəhəb olması və həmçinin bu böyük müjdə bu ümmət üçün Allah Teala bu ümmətin şərəfini daha da artırsın. Çünki deyir ki sən urdikə fi ümmetika və lənəsuq. Ümmətin haqqında səni biz razı salacağıq. Və ona görə bu ən böyük ümid olunan hədislərdən biridir. Və minhə bəyanu azaməti mənziləti Nəbi sallallahu aleyhi ve sellem. Və həmçinin faydalardan Peyğəmbər sallallahu aleyhi ve sellemin Allah qatında olan dərəcəsinin böyüklüyü. Və hikmə fi irsali Cibril isə izhar şərəfi Nəbi sallallahu aleyhi ve sellem. Cəbrail aleyhisselamın da onun yanına göndərilməsi Peygamber sallallahu aleyhi ve sellemin şerefini izhar etmek üçündür. Ve bundan sonra gelir hadisin ikinci hissesi. Hadiste götürdük ki Allah ve Resulü insan imanın şirinliğini dadmak istiyorsa Allah ve Resulü ona her şeyden daha sevimli olmalıdı. Ve Allah sevgisi ve Peygamber sallallahu aleyhi ve sellem sevgisi hakkında götürüldü. Sonra ikinci hislet ise gelir ki en yuhibbel mar'a la yuhibbuhu illa lillah. Yani bir kəsi sevdiği zaman yalnız Allah üçün sevməsi. İnşallah bu haqda gələcək. Yani bu da olduqca mühüm məsələlərdən biridir. Yani insanın dildə dediyi kimi bu məsələ asan deyildir. Çünki hədisdə gəlir ki, qiyamət günü nurdan minbərlər olacaqdır. Və onun üzərində kimlər olacaq? Allah cəlalı üçün bir-birini sevənlər. Hətta peyğəmbərlər belə onlara qibtə edəcəkdir. Şəvkani rahimehullah deyir ki, mən bu hədis üzərində çox dayandım, çox düşündüm və sonra o nəticəyə gəldim ki, yəni Allah üçün bir-birini sevmək çox çətindir, asan deyildir. Çünki tərtəmiz 100% sevmək mümkün deyil. Ona görə ağır olduğu üçün onlar o dərəcəni qazanıblar. Və gördüm ki, valideyn evladını Allah üçün sevmir. Evlad valideyni Allah üçün sevmir. İnsan yoldaşını Allah üçün sevmir. Hətta başqalarını da sevəni görsən maraqlar var. Müəyyən qarışır. Və ona görə o dərəcə kimə aiddir? Ən yuhibbəl mar insanı sevmək yalnız Allah üçün. Yəni Allah üçün də sevmək necə olur? O insanın qəlbində olan Allah sevgisinə görə, Allaha olan təzimə görə, Peyğəmbər sallallahu aleyhi ve selleme olan tabiçiliğine göre. Yani buna göre sevir, başka dünyavi maraqlardan heç biri karışmır. İnşallah bu kalsın, bununla kifayetlenir. Allah-u Teala iştifaylanırsın. Ve sallallahu aleyhi ve sellem.